Adətə görə xalqımızın milli bayramı sayılan Novruzu hər kəs öz evində qeyd etməyə çalışar. Amma bəzən bu, bəzi peşə sahibləri üçün mümkünsüz olar. Elə dənizçilər kimi. Bugün ASKO'nun gəmlərinin birində Novruz bayramını qeyd edəcəyik. Novruz bayramını yeyib içməksiz təsəvvür etmək mümkün deyil. Süfrəyə düzləcək dadlı təamlarsa burada kambuzda hazırlanır. Kambuz dediyimiz isə gəminin mətbəxidir. Gəlin görək, bugün aşbazlarımız dənizçilərimiz üçün nələr hazırlayıblar. Novruz bayramına görə menyumuz çox zəngindir. Yarpaq dolması, toyuqlu, şabalıda toyuq, dolğa, salat. Bəs aş? Aşımız da var. Buyurun, qarası. Bayramı Xəzər dənizində, xüsusən də gəmidə keçirməyin öz gözəlliyi var. Bayram günlərini biz dənizdə işimizə mane olmadan çalışırıq ki, qeyd eləyək. Baxmayaraq ki, biz dənizdəyik, heyətin hər birinin yaxşı əhval-ruhiyyəsi var. Baxmayaraq bayramdır, işimizdən daha da ciddi yanaşırıq. Azərbaycanın cürbəcür rayonlarının işçilərimiz var. Oturub müzakirə edirik, uşaq vaxtını tərk etdirdik. Evdən uzaq olsaq da, o istilik həməşə doğmalıq saxlanılır. Artıq 3 ildir ki, zirə gəmisində mexanik işləyirəm. Təcrübəmin az olmağına baxmayaraq, bir neçə bayramları gəmidə keçirmişəm. Burada bayramları keçirmək evdəki qədər maraqlıdır. Yəni, kollektivimiz çoxdur, deyirik, gülürük. Evdə elədiyimiz adətləri gəmdə də təkrarlayırıq. Bayramı harda qeyd etmək əsas deyil. Əsas olan can sağlığı və əhval ruhiyyəni hər zaman yüksək tutmaqdır. Qoy bu bayram sizə parlaq ümidlər bəxş etsin və bütün arzularınız həyata keçsin.